Düşmə yox. Buradan baxırlar. Bax, Fərux kəndi. Orada bir erməni dostu. Fərux kəndidir, əsas orda. Yüksəklik orada, solda. İnşallah Allah qoysa bütün gözəl torpaqlarımız hansıda belə gedəcək. Arxada uşqa olanda yeddi xırmandır. Və bu da məşhur Fərux kəndidir, bu böyüdüm. Ötən gün strateji cəhətdən çox önəmli olan Fərrux kəndi və yüksəkliyi ordumuz tərəfindən işğaldan azad edilmişdi. Fərrux kəndindən yayımlanan görüntüləri sizə təqdim edirik. Azərbaycan xalqının ürəyini döyündüyü Fərrux yüksəkliyindədir. Mahiyyətini göstərmək üçün, bax görürsünüz Xasınsay su anbarı, o uzaqdakı günün batdığı hissədə olan, üzü o tərəfdə olan Çinli kəndi, biraz bəri tərəfi Fərrux kəndinin özü. Bax bu da bu dağ silsiləsi də Fərrux. Bax görün. Bu da Xazın Qərvənd deyil o kənd. Dəqiq nə olur? Su az deyil mi? Su az da. İndi sen de vermiş olarak betonla gidiyor. Allah Allah. İndi yakin ki kar eriyen yok. Kar eriyen de var. Kar eriyen de var. Yani Fərrux yüksəkliyimizdə olmağı bu gölü de təhlükəsizliyin təmin edir. Təbii ki.